Bugün Slovakia-Azerbaijan əlaqələrinin tarixində çox əlamətdar bir gündür. Hörmətli cənab baş nazir Azərbaycana səfər edir və səfər çərçivəsində strateji tərəfdaşlıq haqqında birgə bəyannamə imzalanmışdır. Bu çox ciddi siyasi sənəddir və bizim əlaqələrimizi ən yüksək səviyyəyə qaldıran sənəddir. Və əminəm ki, strateji tərəfdaşlıq bəyannaməsində əks olunan maddələr bizim niyyətimizi əks etdirir, eyni zamanda gələcək əməkdaşlıq perspektivlərini də müəyyən edir. Hesab edirəm ki, bugün Slovakiya-Azərbaycan əlaqələrində yeni səhifə açılır və ümid edirəm ki, bizim müştərək yolumuz çox uğurlu olacaq.